Herkese salam Triginta Septem kanalında Ragnarok seriyasına devam edirik. Bəli, keçen defa çok heyecanlı, çok maraqlı yerde kalmıştık. Hatta ben arka fonda yazıları oxudum. Türün başını necə oyun açıblarsa, deyir bir dənə mənə gardırop kimi bir yeri olsun balaca. Orada yıxılım, yatım. Çörek de deyir, qurudulmuş çörekle biraz duz. Görün yazığı ne günah koyabilirler yani. Görün yazıq. Deyir, artığına onsuz da deyir, bacarmıram götürmə. Belki bu gecə uyuyabilirim. Gerçek uyku. Yazıq tür. Yüce babanın gözü üstümdə olmadan. Hür bir uyku. Yüce babanın... Neyse. Ağzına pox. Aha, burada tək oturuq. Mimirlə danışırıq, düzdür. Bizə lazım idi Mimirlə danışmaq. Yazıq tür, yazığım gəlir. Necə əziblərsə. What are you thinking, brother? Ağlını nə keçir qardaşım? I'm thinking. Ağlından keçən. I want things to be the way they were. İstəyirəm ki hər şey əvvəlki kimi olsun. I'd like to climb a tree again. Mən də ağaclara yenidən çıxmaq istəyirəm. Amma gedən getdi. Bunun bədənini heç cür qaytara bilmərik. Atreus burası ağırdı. Şu. Biraz narahatdır. Tək istədiyim şey güvəndə olmasıdır. Bilirəm qardaşım. Amma sıxmaqla da boğazını deyir, onu xilas edə bilməyəsən şeylər təhlükədən. Yəni uşaq təbii ki öz xətalarını eləyəcəkdir. Deyir, tür. Ümid edirəm ki onlardan olmaz. Tür. O boyda adam amma gör nə günə qoya bilər. Küksüyə bax. Freyan sizi öldürmək istəməyə hələ də üzücüdür. Ondan iyi müttəfiq olurdu sizə. Elə bir seçimimiz yoxdur. Düz deyirsən, məncə də. Yuxu tutmadı. Bax, gəlmə, arxamca elə gizlin. Midgard'da bir işim var. Mənsiz mi? Ortağız elə bilirdim. Eləyik. Gəlmək istədiyindən əmin deyiləm. Eski bir dostumu ziyarət edəcəm. Aa, anladım. Bəlkə bunu eləməyəsən. Yəni, qadının sizi öldürmək hədəf var da bilirsən, elə bir şey yapmaz. İnsanların yaxşı tərəfini görmək yaxşı söhbətdir, amma cidden bax da, yəni. Bax, özünü gev öldürtürəsən axı, amıq, Brok. Amma bizə o lazımdır. Riskə dəyər. Əmin misin? Yox, demə ki Atre ilə oynayacaq indi. Atre ilə oynamaq istəmirəm axı. Ayda, Atre ilə oynayacaq. Sana bir alternativ sunsam, daha az riskli amma cavab suna biləcək bir şey. Nə danışsın, nə deməkdir? Çoxdan görmədiyin yaxşı bir dost, kocaman bir dost. Jormungandr deysən, onu tapdın. Gəl də göstərəyim. Belanız tanrısanın həmən yolunun üstü. Həm bakarsın da vasiləyə vazgeçəriz. Demek Freya'nın yerini bilirsən, ha? Yox, yox, yox. Yəni, hə, bilirəm, amma bax. Gəl ilanla danışaq, sonra da Freya'ya gedərik. Getməliyik daha doğrusu. Eski dostlar başladı. Aa, deməli, birinci bölümdə nətər oldusa, Baldur'la Kratos'un davasından sonra, deyəsən, Jormungandr yadınızda da bir dəfə orada çırpdı, yəni nəsə elədi. Nəhənglə dalaşanda biz. Nəhəngi vurdu, şey elədi, sonra yox oldu. Jormungandr Midgard'dan yox oldu xəritədən. Ümumiyyətlə yox idi. Yerini bilmirdik. Deyəsən bu yerini bilir Sindri. Plus Freya'nın isə yerini bilir. Plus da ki gedib Freya ilə danışmaq istəyir. Freya bunları öldürmək istəyirdi. Xiyardır konkret Atrey. Nəysə, yeni bir şeydir. Yaxşı ki anahtar var imiş Yggdrasilində. O misafirlər o qədər buna. Nə, nə, heç də birə. Hava almağa çıxdım deyir, o qədər. Hə, umarım sərin sevirsən havanı. Bəlkə kabinlərinizə gedək. Küflü dostum bizə qoşulsun. Hayır, sənə deyəcəkdim. Fenrir öldü. Ayda, deyir bəlkə gedək sizin evinizə birinci tüklü dostumu götürək, Fenrir. Kurtlar arasında ən təmiz oydu, deyir. Çox sağ ol. Üzüldüm deyir. İstərsən sarılayım, amma yetərincə travma yaşadıq, deyir. Yazıq, Fenrir.
Ha, yaxşı. Helheim gülləsini oralardan bərbat bir koku alıyorum. Yolu hatırlayırsan. Ha, köyüsələri geçinci illərdə sana Yormuqandırın yaxında olduğunu demiştim. Burnum asla yanılmaz. Bəlkə o çox şey oldu və buna cavab lazım. Bayağı Yormuqand yox diyorsunuz. Bu nə dala? Qonmuş şimşəkdim o. Evet. Yaxından baxsam olar, yox. Bunu bizlə şeydə torla dalaşanda eləmişik deyəsən, donmuş şimşəyi. Normal oxlar, yay kabiliyeti. Buna verir. A. Geliştirmek için basılı tut. Yaxşı söhbətdir də, yetənəklərə baxım bir dənə. O açıldı nə qədim şey. Bu nədir? Ayda, əməli başda treyla oynayacağıq ki biz böyle çıxır. Bu nə dala? Biz onda əməli başda treyla döyüşürük ki. Yəni atreyi istifadə edib döyüşürük, qırışırıq. Oha, əməli başdı. Neyse. Oha. Oha, canı zat da var. Ay, içinə bəhməz. Tak, bu şeyin kəlləsidir, o heç. Getdik. Yormuqandırı axtarırıq. Xəritəyə baxım görüm. Amıxa baxanda əsəb olam. Neyse, heyftəyəm Kratos. Canavarlar buradadır, deyə. Ay, yox, Atreus bizik. Burada mistik keçid. Burada da yol. Və böyük xəritə bizdə açılmayıb, ancaq bizim orman var. Yaxşı gedək. O cin bizi yolda tapmasın. Mənə maraqlıdır, Odin niyə Atreus istəyir? Düz deyə, hekayəyə görə, yəni Skandinav mifologiyasına görə Odin, Loki Odinin oğludur. Hepsi ona qədər asandır. Çox konuşma deyir. Nə babat idi? Şeydir, Skandinav mifologiyasına görə Loki Thor'un Odin'in oğludur. Ne mənada oğlu? Ögey oğlu. Yani Odin bir növ sahiblənir. Babam Fenrir öldüyündə büyü yaptığımı dedi. Ama öyle bir şey hatırlamıram. Büyü kaza mı oldu? Bayağı endişə verici bir şeydi, deyir. Narahat edici bir şey deyir. Qaza ilə deyir, təsadüfən büyü yapmışsan amıq. Yox, deyir, bir növ ayıya dönüşdüm. Deyir, o yaxşıdır, bir növ ayıya dönüşdüm, deyir. Ayıya mı, dözdüysən? Evet, ama kontrolümü kaybettim. Freya büyüləri hər kəsdən iyi bilir. Bana yardım eləyə bilər, ama dev büyüsünü bilməz də. Peki, sənin yönetimin dənəriz. Koca zəhərli bir yılanla danışam, yorum ona deyir. Zəhərli demişkən... Götür bunu. Parçalanmış run. Beyle götür, üstünde ses taşı var. Hey Allah. Güzel sizde. Ha, zordu Sindri. Sen amıksan Sindri. Burada ne var vurabileceğimiz yok. Dedek de gide. Ümid edirəm Atreyla çox gəzməyəcəyik. Aha. Almost like you've done this before. Aha, yolu açdıq. Elə buralmalıydı. Burada nəsə var. Burada nə var bəs? Bunu hayatta kaldıramam. Yardım edin çıxarsa bəlkə. Bana baxma, pis mi, təmiz mi bəlli deyil. Ət təmiz, neyse, qaldıra bilmirik onu. Onda qayıtmalıyıq bu tərəfə. Yaxşıdır ya, Sindriyə bax, qorxağın yekəsi bilirdim onu. Bir tanesi de burada. Şkiyaka. Türün kolu diyorduk. Babanın Thor'a kan borcu var. Ve böyle ödemiş oldu deyir. Şahidən çok nəmindən müthişim hikaye. Nasıl dedi? Ha, ne diyeceğim? Yine öyle kudurub ayıya dönüşmə falan olmaz. Yani birden kudurub ayıya dönüşməzsən. Yalnız deyilik, arkamı kolar mısın? Şunlara bak, leş gibi, hayatta elləməm. Əllə demedim ki onsuz da bu. Düşüncü tərzini sevdim, pekala, hadi, xeyirlisi. Ben alayım indi bunu. Sınırsız standart ox atmaq için budur, L1.
Super Sonic Tail 2. O da belə. Azlıq yardım. Hadi biraz kömələ də amıq. Gözün ağarır. Qəşək, qəşək. Arxasından bir ox. Buna bak, yaxından oxla döyüşə bilirik. Qəşək! Atreya bak, quduru be Atrey. Dalaşmağı öyrənib. Buna bak. Nə zor döyüşür. Ah, o da onu attı. Aa, toxunma deyir mənə. Qəşək! Sözümü geri alam, Atrey ilə də döyüşmə maraqlıymış. Düzdür, Kratos'un yerini verməz, no yenə də. Hop. Aa, bir dənə belə təpi ilə zadla. Qoy bunu da qırım, iş birdən durub eləyər. Qəşək. Ağır bir dənə arxasından şap şup şup getdi. Çanta doldur. Mənim için çantadakı əşyaları fəda etdin, sağ ol. Yardıma ehtiyacın olduğu bəlli. Hə, əlbəttə. Bu nədir burada? Fikir ver. Bunu yandırmaqla ancaq aça bilərəm. Başqa yolu yoxdur. Bunu ancaq yandırmaqla. Buradan da çıxdıq biz. Buradan deməli hara gedirik? Bu tərəfə. Nəsə yaddan çıxarmamışıq ki təsadüfən. Yox, gəl. Xoşuma gəlir. Da fikir yadınızdadır birinci bölümdür buraları necə qalxırdıq. Tüh. Qalba kolu bozulmuş. Sox şeyi ora. Onlara bilir, düzəldə bilərsən, hə? Yoxsa bütün qardaşın bacarıqlıdır, yoxsa sən yox. Baxır duruma. Əzələ işləmirsə deyir. Nəsə, tırka verir buna ki, o, bolqa bax nədə? O, sumkasından çıxartdı onu. Xiyara bax! Cibində xaladirinin qapağı zad yoxdur, təsadüfən. Bugün niyə bu qədər gərginsən? Dəyər verdiklərimi göz qulaq olmalıyam. Başlarına pis bir şey gəlməsin deyə. Aa, mən orası istəyirəm. Aa, o məni sevir deyir. Bir kez yutdu o qədər. Nəysə, o qismi hafızamdan silmişim. Aa, işdə gəldik. Ayda, mən geri qayıtmaq istəyirəm. Orada çoxlu şeylər var idi. Ayda, icazə vermir qayıtmağa. Bunu partladım bəs. Yax, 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 düşünməyiblər. Düşünməyiblər. Ya da ki, mən çox anormalam. Aha. Aha. Və? Demişdim də gedib, yoxdur. Bəlkə çağırmağı yoxladın. Yoxladın çağırmağı. İlkin boruyu çaldıq zaten. Boruyu demirəm. Ona bak, gözlərinə bak, gözlərinin rəngi dəyişdi. Qışqıranda. Nəhəng dildə danışır bu dəqiqə atırıq. Aha! Şşşt! O! Buradaymış qala, yatırmış qarın içində prosta. Oha! Tərpən! Cəhalıqlara bak, donub qalıb. Mən bilmirəm bunun atası nətər ola bilər bu. Və öz atasını nətər tanımasın da bu. Yaratasıdırsa da, həqiqətən. Çünki bilmək olmur da nə dərəcə mifologiyaya oxşardı. Hmm, oyandı Yormugand. Bunlar Thor'la Ragnarok günü döyüşməlidirlər, səhv eləmirəmsə, və bir-birini öldürməlidirlər Skandinav mifologiyasına görə. Bunu nəzərə al ki, burada Kratos var. Uyda, sevirəm də bu səhnəni ilanla olan. Görün necə də möhtəşəmdir. Ki...
Loki'm deyir mən. Loki'm. Fimbulwinter də deyir indi. Legia Firi, Legia'nın nə nəzərdə tutur? Şeyin anası, anam da deyir o, yoxsa nə? Legia'nın, anasının adını çək deyirəm. Dəmir orman mı? O da nədir deyir? Yoxsa Freya'nı maxta soruşdu. Elə bu, bu qədər dediyim budur. Atana belə kömək eləyirsən. Onda səni daha fazla tutmayım. İyi lafladın ha, zor danışdın deyir. Cins tüpürcəkdi. Dəmir orman. Nə deməkdir o səncə? Evdə kalmamız gərəkdə anlamında. Dava gə dönək. Oha. Gəl dönək də heç nə. Eski dostlar, mistik keçidə geri dön. Qapı donmuş. Bəlkə mən görmən qandır. Ayda, getdi şey. Külliyyat. Kaynaqla, dərslər yaratıq. Yormun qandıranı. Aizir, yox. Helyanmığı. Primordial. Primordial nədir ala? Canavar. Şey anı bə, yormu qandır. Karabasan. Ha, bu şeydir. Dəstək. Hə, yormu qandır. Dostlar və düşmanlar. Yormu qandır. Fimbulwinter başladığından bu yana yormu qandırı görmədik. Dokuzlar yörünü tərk etdiyini falan sanmışdım, amma Sindir haqlı çıxdı. Dünya yılanın səsləndim, uyandı. Ona Loki nə yapmam gerektiğini sorunca isə yalnızca Jarnvidr cevabını verdi. Nə demək şimdi bu? Demin ormanla nəyi kast etdiyini anlamadım, amma yenidən görüşdüyümüz iyi oldu. Aha, atası kimi bu da davay. O, onu tez-tez sıx, onu tez-tez sıxlat. Bıraxsan bəlkə mən eləyim. Nə, elə görün, nə arasın? Amıq. Hə, elə. Gəl. Gir kulis. Bilet. Hə, planın nə? Deyir. Hə, deyir, nə arasın? Freya'nı gedib, köhnə Valkürlər konserinə gedib Freya'nı şirinləşdirməyə çalışasan? Deyir, hə, planım odur. Sövdüyümü Broka söyləmə. Burnu kalkınca nəmlə nəsə deyir. Sövdüyüm nə deməkdir? Bax, Baldur'un annesini öldürməyə kalktı. Başqa şansımız yox idi. Onun öylə baxdığına əmin deyilim. Ona soracaq halım yoxdur. Ayrıca oxular da sənindir. Kəsinlə haqlısan. Tam da bu yüzdən bunu yapmamamızı önərirəm. Ah, Sindir qabağa qaçsa, belə bildim kimsə başqa adamdır. Aha. İmkan varsa buna qıraq vaxtında. Vah, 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 gördünüz nə bildim. Onlar bir-birini döydü, yoxsa mənə elə gəldi. Aha. Mən yaxın döyüşü sevirəm, ey. Oxlar moxlar hamısı mənlikdir. Ən yaxşısı budur, valla. Bu da belə. Qəşək. No, bunun da bu son zərbə şeyi zordur. Nədir? Son zərbəsi. Ha, bu. R3-ü basanda. Çox superdir. Aha, bir günlük deyir, əyləncə, bu, həyəcan bu qədən bəsdir. Yox, deyir, ola bilməz. Yaxınıq. Zato azından loot yığırıq yaxşıda. İndi axırı bilmirəm nə olacaq. Bu nədir bə? Hə, bununla vurmalıyıq, ona görə səhv saldım düymələri. Getdik. Atrey konkret xiyardır. Sindri, bu nədir? Atrey konkret xiyardır. Bəlkə bu bir işarədir, getməyik.
Ağlama da sıraza, mən tutaram. Söz verirəm, bu dəfə düşürməyəcəm, yıxmayacağım səni. Ha, Kratos dədəsi kimi düşür, fikir verdiniz. Diyardan diyara gedirsən, buradan bura tollanamısan deyirsən. Gəl. Hop, tutdu. Bax, gördün, pis idi. Ümid edirəm ki, bir də elə bir şey olmasın, əgər sorursan. Ya, ümid edirəm ki, elə bir şey olmayacaq bir də. O, dükkanım. Madam sənə söz geçirəmiyorum, bir adım daha atmam. Buraları onlara uy da, cibindən çıxartdı. Cibindən gördünüz nə çıxartdı? Neyse, bundan artık biz devam edə bilmirik. Deməli, öz başınayıq. Heç nə dayanmaq olmur bundan. Getdik. Dəmir ormana gedək də, heç bir şey. Buradan, bu nədir? Bura gedə bilmirik. Buradan bura çıxmalıyım. Aha. Söhbəsiz nədir? De Freya'nın yanına onun oğlunu öldürən oxucundan gedəsən. Boynundakı yaşıl ox var, yadınızdadır. O Baldur'un zəif yeri idi də. Sindirin verdiyi oxlar idi, yadındadır. Oy, ne oldu ola? Gözəl. Gözəl, bak boynumuzda yaşıl görürsüz ox. Ox ucu. O, hemen o Baldur'un zayıf yeri idi. Onu bize sindir düzeltmişdi o vaxt. Bilmirdik de ondaki Baldur'un zayıf yeridir. Baldur'un tilsimini elə bil onunla qırdıq da. Sonra da Baldur'u öldürdük. O deyir, əmin sən Freya'nın yanına onunla gedirmək istəsən. O deyir, gizlədəcəm. Bax, yaxşı düşündün mü? Bəlkə peşman olasın. Brok bazılarının aklı kaçarkən çalışıyor, deyir. Ya mənə söz, mənə söz soxmuş kimi gəldin, deyir, hə? Buradan bu tərəfdə. Nə, yaşamaq, yaşamaq seçim, neyse. Tutmadım temanı orada. Əsas o, da, o deyil məsələ onsuz da. Acaba konsey nə tərəfdədir, deyir. Yukarı irələdiyim sürəcə əninə sonunda çatarım da ona, evet, gayet mantıqlı. Valkyura konsey yadınızdadır, Valkyura hamısını öldürdüyü papaqlarını getdik qoyduğu. Bax orad. Qabaq düşmən var, bu nədir? Bunu kəsmək üçün bir şey var mı? Məqsəd var mı? Yox. Doğrusun mənası. Bunu döyək, bu diriləcək. İnşallah gördüm onun tərpənməyini. Dünya partlamır. Gördünüz? Oraşa bax, gizləniblər bəziləri. Ah, gəldi. Bu ölmüşdü. Ya hardansa yerdən çıxdı. Bu belə. Atraya fikir verin. Yəni baba güclüdür yəni deyimsə. Elə də əziyyət verici deyil oynamaq bundan. Hətta sizə deyim, müəyyən qədər həz də verir mənə bu dəqiqə bundan oynamaq. Naq, biraz yaxan qurum. Getdik, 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 davam eləyik. Hə, yaxşı deyir. A, bu yox, bu oxla, yox, bu oxla vurmalıq bunu. Aha, bunu qırdıq. Bunun arxasından da məli yer olacaq partlatmağa, hə? Aha, düz tapdım. Burada da bunu partlatmağa, hə? Burada da onu partlatmağa. Aha! Oha, sən haradan çıxdın? Tam. Getdik. Mən də deyirdim, bunlar niyə Atreya ayrıca şey ayırıblar tepe? Niyə Kratos'un cibindən qaldıra bilmir ki? Sən demə buna görə. Atreya ilə oynamaq imkanı var imiş deyə. Babam şimdi məni görsə kafaya yerdir. Yəni də dəli olardı deyir dədəm. Dəli olar da sözdür mü? Bana güvənsə gizli saklı iş çevirməzdim deyir. Yalan söyləsəm nasıl güvənirim? Aslında haqlılık payı var deyir əsəbləşməyində. Bəlkə bir dəfə də qulaq assa mənə, bircə dəfə. Mən də aynısını deyirim deyir.
Ne istiyorsan özünə danışır. Yay kabiliyyətini kullanmaq üçün L1 düyməsini bu asılı tutub. Hoppa, belə şey bilirik biz. Yayın kabiliyyəti də var. Hop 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 hop. Bu da belə. Qəşək də bunun bu ay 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 ay. Bunun zərbələrdən qaçmaq şeyi dəş deyək də buna. Dəşmi deyək bunu? Yox yox. Çox cool görünür deyim sizə. Baxın. Diqqətən hərəkətlərinə fikir verin. Belə daha cool görünür. Bu yıxılmalıdır. Yıxılanda öləcək. Qartdadır o. Bunlar ardan gəlir ki, belə dayanmadan. Bunu aç. Devam etməliyim deyir. Gedək. İlk dəfədir ki, ekranda belə başa düşürəm tək oynayır. Amma yox, o vaxtı şeylə də oynamışdıq. Ona niyə gör... Niyə danışmırsan, niyə güvənmirsən ona? Kimdən söz gedir? Kimdən söz gedir? Hiss eləm, yəni fikir vermədim. Ha, o tərəfə gedir, var, keçir. O tərəfdə nə var? Burada gümüş var. Yəni hər qəpiyinin özünün bir mənası var da, yəni götürməyin. Aha, burada bir sandıq. Burada nə var? Burada heç nə yoxdur. Burada bu var, gör. Bəlkə önəmli bir şey taparam. Gümüşdən başqa. Amma material yığıram da hər dəfə. Yəni material önəmlidir. Özünüz gördünüz də məsələn, paltar düzəltdik özümüzə. O! Ceyran. Nə gəzir ola ceyran burada? Aha, zəhləm gedir bunlardan. Aa, bunlar kamikadzədir ki. Freya deyəcək, ha ha, a öldü. Kim öldü, öldürdü bunu? Bu incəniz gəldi, qaçılı yanınızda ne? İki daşın arasında. Başa düşdüm. Freya deyəcək, ha ha ha, loxa, bax özü gəldi əlimizə. Birəndə 3. Hop, getdi. Bura soka attıq onu. Burası ölmədi, niyə? Hop, bunu da qırım. Dirli arxamızda gələr sonra xiyar. Deməli buradan. Burada kimsə miydi? Qaliba doğru yoldayım deyir. Keşke pusulsam olsa, pusulsam olsaydı nə? Fikir verin orada kamp var. Kimisə kampı. Getdik. Oturam. Aha buz, buz olandan gəldi bax. Buzlu toxdu nədir? A. Mənə maraqlıdır bunun bu öldürmə animasiyası necədir? Hə, təpik. Mənə dedim fərqli bir şey olacaq. Atası kimi quyruğundan qopardı, pox kimi çırpacaq yerə. Deməli bura keçmək lazımdır. Orada sandıq var. Ora necə keçirik? Buradan keçid var. Yox, buradan yoxdur. Deməli quru quruf qayıtmalıyıq dala. Mağaranın içində. Bunlardan bunda deyəsən həyat var. Yox, bunda yoxdur. Onda bundadır. Ha, onda bunda. Aha, bunlar niyə bir dəfə ölmür? Onda bununla vuraq. Hop, yekəsi daha deyim. Yekəsidir bax. Bu yekəsidir. Bunu vurmaq lazımdır. Hop, getdin dəriyə. Oha! Oha! Ba, bu təhlükəli məqamdı deyim sizə. Aha, bunu dəri yatdı. Qaşək. Bunu da bilən belə. Bunlar ama yox, bunlar onsuz da çox idi bu diyarda. Yadınızdadır bunun səbəbi nədir? Ölülər dünyasında... Şeydən keçə bilmirdilər.
Hansı səbəbdən? Hə, Valkyrlər yox idi, Valkyrlər yox idi. Valkyrlərin hamısını tutmuşdaq o gün. Onlar da elə bil ki, ölülər dünyası... Aa, orada baçoklar var imiş havada, indi gördüm. Orada baçoklar var imiş, görün. Burası mən səhv elədim, xiyar kimi. Amma yenə də öldü. Odin tutmuşdu Valkyrləri. Valkyrlər ölüləri ruhları ötürənlər idilər də o birisi dünyaya. Ya ona görə də döyüşçülərin bir çoxunun ruhu qalmışdı dünyada və belə yarı diri vəziyyətdə belə zombi fason bir şeyə dönmüşmüşdülər. Və mən deyən bunu hardan partladım? Dəli oldum elə bildim. O belə. Da, bunu belə qoyaq. Amma oradakı sandıq qaldı, onu necə götürək? Ya hərlənin fırlanıb o sandığa çatacaq özümüz necəsə. O, azından burada bu var. Odinə saxlamayaq heç bax, heç nəyi. Biz oradan gəldik, o tərəfə getməyin bir yolu yoxdur. Var əsini, gözü görün. O bizə nə verir? Heç nə. Ora getmək bizə heç nə vermir. Tullana da bilmir. Uçmağa qənədimiz də yoxdur. Buradan keçid də yoxdur. Yəqin hərlənib fırlanıb götürəcək necəsə sandığı. Ya yox. Ay yox, vaxtında eləmədim. Vaxtında bir oxa hər şeyi bitirərdim. Onu yapa bilərəm, hə yapa bilərəm. Neyse özünü ürəkdirək verir. Gəl amıq, gəl. Gəl, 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 gəl. Aha, gec elədim. Dub kimi. Buna bax, bu güclü deyim, açsa buna bax. Təsərrüfatından bir dənə də, bir dənə də. Bunu da gəl bir dənə belə elə. Qalxan malxanıza kömək eləmir. Freya çox uzaqda ola bilməz. Böyük qapıyı tapdım, vəsə. Tapsam vəsə deyir yəni. Hah, burada bunu götürdük. Kertək gümüş. Burada bu. Getdik. Başqa. Başqa burdan keçəcə adı yoxdur ki o sandığı götürmək. Yox, yadımdan çıxdı sandıq arda düzdür. Amma yenə də birdən görərəm keçidi. Yoxsa elə buraydı mı? Deyəsən buraydı, ha? Balaca deşikdən tapmışdıq. Görmüşdük daha doğrusu. Dövülmüş dəmir. Vəsəl, bunu da götürdük. Buradan bu tərəfə getməyin, onsuz da boşluqdur. Sinri, xarada sənsən? Aşağıya salam. Ey, ağlın başına gəldi mi? Hə, yəni fikrim dəyişmədi. Qar atacaq eləm ona. Fırlat, R1. Hey! Ən azından oturmuram. Peşmanlıqdan daha yaxşıdır. Nəsə deyə davam eləmək. Ah, vəsə, qapını tapdım. Hə, işte qapı. Burası qapıdan əvvəl, hə, bura gəldi. Səni öldürməyə başlasaq, qışqır. Hə, çox sağ ol, çox rahatlatdım mən, deyir. İnanmıram, Freya çox rahat qəbul eləyə. Nə haber Freya, görüşməyoruz ya. Heç arayıb sormuz, heç axtarıb, eti axtarmısan deyir. Yəni sırf oğlun ölümündən sorumluyam deyə. Yox, isimi o kolunu yatmasam yaxşıdır. Nə dedim Freya, oğlunu öldürən ok uzunu mu diyorsan? Hə, güzəl soru, şey. Freya adım, hala o. Hə. Valkyrlər konseyidir bura, deyiz, deyil mi? Mən xəritədə xatırlayıramsa, haradasa sol tərəflərdə olmalıydı o. Ya yox. Dokuzların qıyaları, nə isə yadımda deyil. Freyanı görürəm, baxın, mavi ateşlə oturur burada. Basıb öldürə də atırıq, nə qədəm gülərəm, hə? Haydi de, xeyirlisi. Öncə hiss eləmir də biz orada axıq. Gəl, lomdur da o. Tanrıçadır ya qabağındakı. Gizlədə onu, ay sağ ol.
Freya. Freya, aha. Sindri'ni dinləməliydin, deyir. Dur, eləmə. Baban, nərdədir o? Burada deyil. O mu yolladı? Yox, xəbəri yoxdur. Gəlməyəcəkdin. Oğlumu məndən aldı. Bəlkə mən onunkunu alım? Eynən. Haydi, yazıq Freya'ya. Dəli fasondur. Elə bir şey eləməzsən. Boğazındakını tapdı. Hayda, nə taxıb gəlirdin onu? Dəli olub ey yazıq, düşüb yaman. Buna mı güvəndin? What do you know of me? Haqqımda nə bilirsən iyi? Bilərəm ki, mən hələ öldürməmsən. Bırax məni, mən də izah edeyim niyə gəlmişəm. Baban üçün yalvarasan, sən ehtiyac yoxdur yəni. Onun kaderi çizildi yəni. Amma bilmirsən axı, əsl suçlu kimdir. Odinə ulaşamam, gərək də yoxdur, deyir. Ragnarok sonu olacaq onun. Sən öyləsən, Midgard'a gəldi desəm. Bizə gəldi. Rahat durmamız qarşılığında barış önərdi. Ragnarok'u önlədiyini iddia etdi. Yalan söylüyor. Bax, söhbət nədir? Odin gəldi, dedi barış təklif elədi. Dedi Ragnarok'un qarşısını almağın yolunu tapmışam. Gəlin şey eləyin, barışağın. Sakitləşəyin də, yəni hər şey okey olsun. Və heç bir şey. Freya da qısa konkret dedi ki, qələt edir, yalan danışır. Bəlkə də amma Quranın kəhanətini bilirsən, dev ordusuna bağlı nəmlənəmlə, devlər Jotunheimdə savaşı gözləyir. Yox, mən getmişəm orada. Dev ordusu yoxdur, heç dev də qalmayıb. Tək mən varam. Sən mi? Əfsanəyə görə dev ordusundan dalaşmalıdır şeylər. Jotunheimdə gerçəyi öyrəndik. Annem halqımızın Midgard'dakı son qoruyucusuymuş. Dahası da var. Devlərin benimlə ilgili kəhanətləri var. Bana Loki deyirlər. Açdı sandığı töktü pambığı. Qalibə Odin'i durdurmaqda payım olacaq. Necəsə. Amma bütün devlər öldüyünü və sən də Odin'lə savaşmadığın için qazanmış olur. İkiliri. Niyə bərabər çalışmırıq? Artıq savaşa bildiyinə görə darmadağınam deyir. Özümdə deyiləmcə deyir. Yaxşı, yaxşı deyir. Axı gücü yox idi, dalaşa bilmirdi, indi dalaşa bilir. Deyir darmadağınam, yenə dalaşmaq. Amma çürü tapdıq. Bəlkə onunla danışsan, çür yaşayırmı? Evet, Svartalfheim'dan qurtardıq onu. İmkansız, 9 diyar hər kəsə qapalıdır. Yox. Yolu açdıq deyir. Şimdi önümüzü görəmiyoruz. Amma birlik olsaq, olursaq. Yetər. Yetər. O bizi qorudu nədənsə, bax bu dəqiqə. Konkret deyim sənə. Kimsə gəlib bu dəqiqə. Gəl nəsə. Get buradan. Bir daha da dönmə. Fikrimi dəyişdirmədən get. Babam içində eyni mərhaməti bəkləmə. Niyə belə elədi ki, hər şey yaxşı söhbət edirdi sakitcə? Sindirin evinə dön. Freya. Hər şey ki, yaxşı gedirdi, nə oldu ya belə son moment? Oh, sandıq. Babasına nəsə faydalı bir şey aparsın. Sonik artıcı sarsıntı. Tirin tapınağında bulunan, Tirin tapınağını mı bulduq? Sən nə danışsan, bunu burada tapdıq, aksesuar.
3 tane şey koya bileyim. Sonic etkisinden bir düşmana yapılan yakın döyüş saldırısı bonus sersemletme yapar. Yaxşı, 3 tane aksesuar taka bilərik de. Biz axı mod oğlanıq. Biz 3 tane aksesuar takırıq. Ayda, o boyda yolu təzdən mi düşəcəyik? Öldürmədi ama cevap da vermədi. Cidden onca yolu boşuna təpmiş olabiliriz. Ama bunu şimdi asla itiraf eləyə bilmərəm. Neyse, boşuna deyir bu boyda yol geldik. Gedən kim atası hesabləşəcək oğluna. Ki amıq ölə bilərdim. Bilsə də. İyi ki tırmanmaya yaxşı biləm deyir. Burada necə tulana bilərəm? Sürüşüb gedə bilmərəm görəsən. Ancaq burayla ha. Nə skiyafa? Ha yenə skiyafa. Yenə skiyafa, yenə qazamat. Ay burad, ay burad. Nasıl gitti? Sindri, sana hallederim demiştim. Ama inanmıram ki o bize kömək edəcək. Heç bir şey. Kolyen nerede? Ha o mu? İşe yaramıyordu, ben de atayım dedim. Fereyi aldı, öyle değil mi? Şey, şanslı güne baksın. Ha, danış görün. Kaçarken ağlın çalıştı mı bari? Mən... Sıçtınız mı? İndi sindir ölsün, sen de bak. Axı yenice təmir elədim onu. Oha! Yenə ihtiyacın olsa mənə xəbər elə demir. Sindirə lazım olsa kvadratı bas. İnanmıram lazım olsun. Aha, bu zibirlərə nifrət edirəm demişəm. Bu belə təpi bir dənə. Bir dənə də buna təpik. İndi konsentrasiya olmuşam da sırf o zibillərin əli düşmüyüm deyə. Oha! Amıq. Qutardı mı? Sonra onu alırım deyir. Gel getdik buradan. Bizi nəsə öldürməmişdən əvvəl qaçaq. Hə düzdür, yaxşı ideyadır. Biləm, mövzunu aşmaq istəmirəm ama atana deyəcək bu barədə. Olmaz, səni öldürər. Düzdür. Gedəcəyik ki orada atası gözləyir girişdə. Bir konuda bir fikrini almalıyım sənin. Uzun zamanda qardaşımdan saxladığım bir konuda sinir deyir. Ağla, bırakmayacaklar peşimizi deyir bunlar. Qəşək. Başqa. Bir dənə də belə getdik. Ah yenə. Yaxın durmamıq, yaxın durmamıq. Partlamağa gəlir. Ayda bəs dedənə bu gözlərə nifrət edirəm axı. Hə, deyirəm Alheim küləsinə bir şey diyordun. Sən doğmadan çox öncə Demirxanədə bir qaza oldu. Və Brock öldü. Nə? Qəbul eləyə bilmədim. Onu geri almaq üçün Alheimdəki ruhlar gölünə getdim. Bir dünya ruh üzərimə çullandı. Hala düşündük çırpanıyorum. Məsələ şu ki, ruhun 4 parçasından 3-ünü qurtara bildim. Sindri, Brock sadəcə bayıldığını sandı. Ondan bəridir ona yalan söylüyorum. Son zamanlarda içimi kemiriyor. Ona söyləməlisən, bilməyə haqqı var. Zamana gəldiyində sən də babana söyləməlisən. Eyni şey deyil bu. Uyda! Vaxtıyla Brock ölüb, Brock'u xilas eləmək üçün ölülər dünyasından gedib ruhunu götürüb. Amma ruhun 4-də 3-ünü götürə bilib. Yəni 4-də 1-i qalıb Alheimdə. Hələ də. Uyda! Sirə bax, amıq. Uyda, ne qaribə deyil. 4-də 1-i yoxdur Brock'un.
Uyda. Çətin də həzm eləmək. No maraqlı məlumat. Aha, buradan ora getməliyik, yaxşı. Buranı qaldıra bilmirik hələ ki, düzdür. Altından da keçə bilmərik. Balaca yerdə axı sürüşüb çıxa bilərik. Məncə yəni. Çıxa bilərdi. Buradan yaymışdik. Bir şey çatdıq deməli olar evə. Burada da bir iki dənə rəqiblə dalaşaq. Belə sakitçilik olmamalıdır yəni burada. Yenə mi? İndi mi? Dedim də. Hatta bir dənə bankadan ona qəşək. Aha, əlim dəydi. Gördünüz o səhnəni? Epikli. Qəşək! Qəşək! Bir dənə kəlləsindən, bir dənə də kəlləsindən getdi. Bura tullanmalıyıq, xara. Hər nəyisidir. Məncə yaxşı yapmışsan. Brokun həyatını xilas edəmişsən. Mən amma bəlaşdım. Yox. Mən bir seçim yapdım. Mənlik deyildi o seçim. Yəni, mən eləməməliydim o seçimi. Seçimlə nəyi nəzərdə tutursan? Yalnız qalamazdım, deyir. Tək qala bilməzdim. Digər cücələr onu gördüklərində bizi dışladılar. Biz də ayrıldıq və kəndi yuvamızı qurduq. Keçmişi dəyişə bilməzsən, amma sırtına yük etmən də ehtiyac yoxdur, yəni yük etməyin. Babam da oyanmadan gedək və. Qalibə gecə boyunca aklına gələn ən iyi fikir bu. Trey. Bu bir. Boş verir. Trey'in qısalması da Trey. Getdik. Bu niyə yuxarı qalxdı? Aşağı, yuxarı qalxırıq. Ha, ləqəb tapmağa ehtiyac yoxdur. Ləqəb tapmışdı bizə, Lok. Ha, Lok. Yox da, bu daha kötü oldu. Tınısı xoş gəldi. Nəsə, nə deyir? Oh, gəldi bura. Sindri, pekala. Gedəkmi? Deyən, gedəməyinə gedək. Burada amma nəsə olmalıdır, ha? Olmamış olmaz. Nə oldu burada bir dənə şey? Buralarda olmuşuq artıq, ha? Ha, buralarda olmuşuq. Kırıq vurduq burası. Nə azından burada gümüş götürdük biraz. Boşuna gəlmədik deməli. Progres hər zaman progresdə, əgər irəli gedirsənsə, yəni. Bir addım olsa belə. Getdik. Gedək Kratos bizim tötəşimizdən bir motion şapalağından qoysun ki, sən aradasın. Küçüyün oğlu. Küçüyün oğlu, küçüyün. Evə əli boş dönmək can sıxıcı. Çiri işi fos çıxınca istədim ki, orada dur balaca Yotun. Çür ümidin gibi çıxmaya bilər, amma fos da deyil. Onu qorğunc bir akibdən qurtardın. Yəni, boşuna deyil də bu. Həm də kim bilir faydası necə dəyə bilər. Düz də ola bilər, amma babam o haqqında yaxşı şey düşünmür də. I'll cover our tracks at the gateway and slip around back. And you just act natural, but quickly. Nəsə der, palit eləmə gedir qaydanda. İzlərimizi itirəcəyik, göyə çara getməmiş. Davay, get. Hara gedim, amıq. Aha, girən kim bax, Kratos. İşin təhlükəsində deyiləm. Bizi sokacaqları yola güvənə bilir miyiz? I trust their wisdom. Bilgilərinə güvənirəm. Bizzat konuşmaya ən yaxın şey də budur, deyir. Kimlə alaca plan qurublar? Ya devlər savaşı önərirsə? Mən demişdim, onlar müdriklər. Amma mən şeyimə görə sülh yoldu yaxşı. Atreus. Haradaydın? Tuvalətə gedirdim. Ümid edirəm, ac mısınız? Mən yərəm, deyir. Ooo, nə güzəl yatmış ama, deyir. Gəldim. Bizi palit eləyəcək şey, Sindri. Nə zor attı onu. Bu sosis mi? Evet, hə nədir ki?
Eskiden yeməklər daha ləzzizli idi deyir. Üzünə tüpürdü. Bir dəfə də sən bişir, biz yeyək. Yaxşı, qəbul edirəm. Nə? Atreus, nə yapacağımızı planlayırdıq deyir. Hə, hara gedirik? Elf yurdu Alfheim'ə. Alfheim'i sevməzsin ki, niyə ora gelsən ki təzdən taşınırıq? Nə taşınması? Hayır, bilgi axtarırıq, məlumat. Groa'nın mabedi genç adam. Baban dedi, tapmışsınız. İrfan bekçisi Groa mı? Hə, bəlkə çözəmli bəkləyən bir sır var da. Hər şeyi görən kahinən iyi kim bilər? Kahin? Bunu planladığını... Boş ver. Harika, Alfheim. Hey, sizi oraya götürəcək şeyi unutma, deyir. Yumurta. Bilsiz nədir? Daha böyük masa düzədəcəm. Xiyarsan əsən... Mənə qaldı, deyir. Yemək. Soslarını uğurladı. Bütün uduruyor ona bak. Ama Kratos'u ilk defa da yemek yiyen görür ya. Alfheim'e seyahat et. Tür, gelebilecek durumdasan hakikaten. Sen de hazırsan. Yani baban ne vaxt hazır olsa deyək de. Deyirim, mənim məsləhətlərim sizi hədəfinizə çatdıracaqsa nə gözəl. Yəni, ayrıca Alfheim işığını təkrar görmək mənə yaxşı gələr. O elf işığı çox zor temadır, deyir. Şöyə dururuq. Şükür, Kratos'a kontrolü qaytardılar. Bu plan ardan çıxdı, deyir. Təbii ki, Mimir'dən. Bənin asıl bulduğunuzu sormuşdum, o da Yotunlar məbədlərində gizli kənətləri anlattı. Büyüləcidir. Dərkən hangi məbədləri gördüyümüzü sıralamaya başladıq. Baban ışıq tapınağında Quran'ın bulduğunuzu xatırladı. Artıq Alfheimə gedə biləyimizə görə, mantıqlı olan yolda ortaya çıxmış oldu. Ən ağıllı adam boş adam adım atmaz. Ayaqları olsa belə. Söhbətlərimizi çox sevirdim, deyir. Eynən. Sən də təkrar görmək zordur da, yəni köhnə dostum. Nəysə, bunların söhbətini bitirdiyi Atreya ilə oynadıq bölümü demək olar ki, getdi Freya ilə danışdıq. Freya ağzımıza pox qoydu, göndərdi. Halbuki bütün məlumatları dedi ona. Paltarlar düzəltdi şey Brokuna. Ev sahibi deyil o. Nəysə, deyir bu evi tikmək üçün toxum, toxum falan almaq üçün dedi evin sahibini heç bilirsən mən nələr vermişəm, zırpırt, nəsə qəribə bir şey dedi. Tutmadım temanı. Bu bölümdə Freya ağzımıza sıçdı rəsmən. İşimə yarayar. Mən sizlə burada sağollaşıram, maraqlı bölüm idi, belə ekskluziv bölüm idi. Xatırladım ki, sponsorumuz Kral Games. Rəylərdə link var, PlayStation və kompüter oyunları ala biləcəyiniz güvənli bir məkan, tövsiyə eləyirəm. Mən sizinlə sağollaşıram, növbəti videolarda görüşənə dək.